Bu dəfə gündəlik həyatımızın ayrılmaz hissələrindən birinə çevrilən avtobuslardan bəhs edəcəyik. Odur ki, danışır ayna, siz isə qulaq asın. Müasir avtobusların tarixi 19-cu əsrə Fransaya gedib çıxır. Belə ki, 1828-ci ildə Parisdə ilk dəfə atla hərəkət edən böyük sərnişin vaqonları istifadə olundu. Bundan 67 il sonra isə Almaniyada ilk mühərrikli avtobus istehsal edildi və beləliklə inqilabi bir ixtiranın yaranması baş tutdu. Avtobuslar bütün dünyada əlçatan ictimai nəqliyyat növünə çevrildi. Günümüzdə avtobuslar yalnız nəqliyyat vasitəsi deyil, həmçinin şəhər həyatının nizamlayıcısı hesab olunur. Hava çirklənməsinin qarşısını alır. Gedişlərimizi daha sərfəli, həmçinin daha təhlükəsiz edir. Ən önəmlisi isə yüzlərlə avtomobilin yaratdığı tıxacların qarşısını alır. Hal-hazırda ölkəmizdə olan avtobuslarda tam olaraq Avropa standartlarına cavab verir. Bir zamanlar avtobuslar kiçik, səs-küylü, az tutumlu olurdusa, bugün aşağı döşəmə sistemi, kondisioner, elektron tablolama, təhlükəsizlik kameraları, əlilliyi olan şəxslər üçün rampla sistemi günümüzün avtobuslarını daha əlçatan və rahat edir. Ən önəmlisi isə yeni nəsil avtobuslar həm də daha ekolojidir. Bir sözlə, avtobuslar həm şəhərin təmizliyini, həm də minlərlə insanın rahat hərəkətini təmin edən ən vacib nəqliyyat vasitələrindən biridir. Bizim isə hər birimizin borcu bu nəqliyyat vasitələrini təmiz saxlamaqdır.